San Francisco'dan salamlar. Bugün haqqında danışacağımız qəhrəmanla əslində görüşə bilməkdən ötürü tam bir ildir telefonla danışırıq. Silikon vadisinə gəldikdən sonra onu elə aid olduğu məkanda yaxalamağı bacardıq. Asan olmur bu işlər, heç biri asan olmur, amma ki insan istədiyi də bu mümkün olur. Əslində bir neçə il əvvəl onun haqqında sosial şəbəkələr üzərində çıxan xəbərlər gündəmə bomba kimi düşmüşdü. Söhbət öz proyektini Twitter şirkətinə tam 50 milyon dollara satan bir azərbaycanlıdan gedirdi. Mən işə başlayandan sonra bir il ərzində o startup Google tərəfindən acquire olunur və mən Google-da mobile ad. O əslində Amerikaya 18 yaşında gəlib. Liseyi qutarandan sonra çox uşaqlar kimi mən getdim İstanbul'a, Türkiyə oxumağa getdim. Boğaziçi Üniversitesi qəbul olmuşdum. Ondan sonra öyrəndim ki, Amerikada universitetlər var, ora müraciət eləmək olar, ora stipendiya qazanmaq olar. Universitetlərə müraciət elədim və MIT-yə qəbul oldum. MIT-də təhsil aldıqdan sonra yolu Silikon Vadisinə düşüb. 2004-cü ildə Amerikaya gəldim universitetdə, yəni bakalavr təhsil almaq üçün MIT-yə gəldim, Boston-a, full scholarship-lə. MIT belədir ki, MIT-yə daxil olandan sonra full scholarship hamıya verir. Yəni, bakalavr əsası qəbul olmalıdır. Qəbul olduqdan sonra hamıya scholarship verir və mən orada bakalavr oxudum, ondan sonra magistr dərəcəsi də aldım. İntellektual bacarığa çox böyük önəm verirlər. Ona görə orada belə çox wunderkind tipində adamlar çox olur. Yəni, belə qəribə sosial cəhətdən qəribə tiplər də çox olur. Məsələn, olur ki, insan gözünün içinə baxa bilmir, belə qırağa baxır, qəribə danışır. Elə tiplər çox olur. Amma MIT əsasən güclü mühəndislik məktəbidir. Və Amerikanın bəlkə ən güclü mühəndislik məktəbidir. O sahədə çox fokusdur. Yəni, MIT-nin əlbəttə ki, brəndi var. Bəzi yerlərdə qapıdan girməyə kömək eləyir. Amma Amerikada belədir ki, yəni MIT nə qədər brand olsa da bir yerdən sonra gərək insanlar artıq yəni, nə bacarırsan, nə iş görürsən ona baxılır. Ona görə MIT-dən bura gəlmək ilk başda əlbəttə mənə çox kömək oldu. Ondan sonra amma artıq yəni bir il sonra, iki il sonra, üç il sonra artıq insanlar burada çalışacağın insanlar, çalışmaq istədiyin insanlar artıq o son 2 ildə, 3 ildə gördüyün işə baxırlar, onun nəticələrinə baxırlar. Google şirkətində işə düzəlib, daha sonra Google-dan ayrılıb, öz şirkətini qurub və bu haqqında bəhs etdiyimiz proyektini hazırlayıb. Proyekt çox uğurlu olunca Twitter şirkəti o proyekti almaq niyyətinə düşüb və proyekt satılıb. Daha sonra Twitter ona öz tərkibində işləməyi təklif edib. O da həmin təklifi qəbul edib, bir müddət Twitterdə çalışdıqdan sonra nəhayətində yenə oradan ayrılmağı və yenə öz proyektləri üzərində fokuslanaraq çalışmağa qərar verib. Silikon Vadisində Palo Alto'da yerləşən SolidShape şirkətinin həm təşkilatçısı və CEO-suyam. Bu şirkət construction sahəsində iş görür. Bu çox köhnə bizneslərdəndir, amma ki, bu sahədə, bu bazarda texnologiya çox az istifadə olunur. Amma ki, bu dünyanın ən böyük bazarlarından biridir, trilyonlarla dollar olan bazarlardan biridir. Və biz bu bazarda yeni başlamışıq və böyük işlər görə biləcəyini inanırıq. O bir Türk liseyi məzunudur və o Tural Bədirxanlıdır. Azərbaycanlıları Amerika gündəliyində izləyin.
mən Qubada doğulmuşam, böyümüşəm. Anam atam müəllim olub və onlar mən çox yaxşı məktəbə getməyimi istəyiblər. Mən birinci onların dərsliyi məktəbdə oxumuşam. Ondan sonra liseyi 7-ci sinifdən sonra liseydə oxumuşam. Mən ora mütləq göndərirlər ki, ora ən yaxşıdır və mənim gəlir ki, mənim liseyi mənim həyatımı dəyişib. Yəni liseyi olmasaydı, Türk liseyi olmasaydı mən yəni bu belə burada ola bilməyəcəydim. Startaplar elədir ki, yəni bu bazar, yəni texnologiya bazarı çox sürətlə dəyişir. Və bir şirkət quranda da, hətta startap quranda da yəni başlayan fikirlə bəlkə bir il sonrakı fikir bir xeylən fərqli olur. Çünki bazar dəyişdikcə siz də onun arxasınca gedib siz də dəyişəsiniz gərək. MIT-də bizim çox fikirlərimiz var idi, amma mən MIT-dən sonra 2 il, 3 il sonra burada Google-da çalışdım, başqa AdMob-da çalışdım. O müddətdə bazar çox dəyişdi. Məsələn, mobil reklam sahəsi formalaşmağa başladı. Məsələn, mən MIT-dəyikən mobil bazar yəni bəlkə də heç yox idi. Yəni, Android, mobil telefonlar tezə çıxmağa başlamışdı, smartfonlar tezə çıxmağa başlamışdı. Mən onda Google-da işləməyə başlayanda o vaxtdan əmələ gələn ideyadır ki, sonra mən qurucularla birlikdə gəldiyimdə, yəni mən bir sahəsini tamamladım, o biri mənim təhsilçilərin başqa sahəsini tamamladı, belə formalaşdı ideya. Mənim əsas fokusum, əsas istədiyim nəticədən də daha çox öyrənmək idi. Mən bilirdim ki, mən bu Silikon Vadisindəyəm, bu mühitdəyəm. Bu çox special, yəni xüsusi bir mühitdir. Çünki burada resurslar var, burada investorlar var, burada şirkət qurucuları var. Mən onlarla birgə işləyib öyrənmək istəyirdim. Yəni, mənim üçün ən vacib olan o idi. Çünki mən bilirəm ki, öyrənsəm, o təcrübəni qazansam, o insanlarla bağlansam, uzun müddətdə mən həm bilgi olaraq, həm bir insan olaraq böyüyə biləcəm, yüksələ biləcəm. Ona görə mənim məqsədim o idi. Və ola bilər ki, yəni, iş olmaya da bilərdi, bata da bilərdi. Amma yəni elə oldu ki, zaman elə gətirdi ki, bizim işimiz elə gətirdi ki, o şirkəti imkan oldu və satmağa qərar verdik. Amma ki, bunları bilmək çətindir. Əvvəldən nə olacağını bilmək çox çətindir. Biz o problemi, yəni bazarda olan problemi çox yəni spesifik bir şəkildə həlləmişdik. Yəni başqalarının eləmədiyi, başqalarının elə bilmədiyi bəlkə və ya eləmədiyi formada biz onu həlləmişdik. O texnologiya tərəfi bir vacib rol oynayırdı. Və ikinci də bizim müştərilərimiz, bizim potensial müştərilərimiz böyük rol oynayırdı. Məsələn, bəzi müştərilərimiz var idi ki, həm Twitter-dan bizim aramızda seçim edirdilər. Yəni, Twitter-ın da oxşar produktu var idi, bizim də ona bənzər produktumuz var idi və müştərilər o iki produkt arasında seçim edirdilər və elə bir ki, Twitter bizim rəqibimiz idi. Və bu da o ikinci məsələ idi. İnsanın həyatında yəni, belə təcrübə qazanandan sonra biraz daha da insanın içinə bəlkə sinir ki, yəni əslində belə yəni görmək birdir, amma ki bu təcrübə eləmək başqa cürdür və əslində başa düşürsən ki, bunlar mümkündür. Yəni böyük məşhdabda, böyük miqyasda iş görmək mümkündür. Və bizim yəni ümumi miqyasa baxsaq bizim işimiz yəni böyük deyildi. Amma ki mənim özümdə, içimdə biraz onu daha fərqli görməyə başladım. Yəni ondan sonrakı illərdə mən oradan öyrəndiyim təcrübəmdən mənim prioritetlərim dəyişdi. Yəni mənim üçün məsələn indi elədiyim işdə mənim üçün ən vacib ətrafımda olan insanlardır. Onlar arasındakı dinamikadır, orada qoracağımız mühitdir. Və mənə elə gəlir ki, o mühit bərəkətli olanda, o dostca olanda, o insanlar bir-birini tutanda hər şey mümkün olur. Yəni bizim əvvəlki komandamız da yaxşı idi və yaxşı bir qrup insan bir araya gəlmişdi. Amma o mənə kömək elədi ki, mən daha da, yəni mənə vacib olan şeyləri bilim, başa düşüm və onları qabağa qoyum. Gəlir ki, belə cəmiyyəti yəni pulla qurmaq mümkün deyil. Yəni, bunu bəlkə ölkə nə qədərsə pul xərcləyə bilər, şey eləyə bilər və ya kimsə xərcləyə bilər. Amma ki,
Yəni insanların təbii bir formada gəlib özlərinin zəhmət iş görməsi, Azərbaycandan gəlməsi, burada formalaşması, burada iş qurmağa çalışması, Silikon Vadisinin adını tutub gəlib burada məskunlaşması məncə çox böyükdür. Həm o burdakı bu cəmiyyətin formalaşması üçün böyükdür, həm o insanların özləri üçün böyükdür mənə gəlir. İkinci, buranın formalaşması üçün və Azərbaycan üçün mənə gəlir ki, bu yəni çox böyükdür. Çünki yəni Azərbaycanın belə bir resursu özü qurması mümkün deyil. Yəni bu təbii formada olmalı bir şeydir. Və Azərbaycan, mən əlaqədəyəm orada, məsələn, tanış olduğum çox uşaqlar var, həm startup qurmağa çalışan insanlar, həm investor kimi və onların bilmədikləri, məsələn, o qara, onların görmədikləri tərəf var, o insanların görmədikləri tərəf var, Azərbaycanda olan insanların ki, dünya bazarını görmürlər, oradakı dinamikanı görmürlər və təbiidir görmürlər, çünki yəni Azərbaycanda onu görmək çətindir. Yəni bura, bu məkan, bu cəmiyyət ona bir pəncərə rolunu oynaya bilər və mənə gəlir ki, bu çox böyük bir şeydir. Sənayenin qurulması üçün, bir industriyanın qurulması üçün və spesifik olaraq texnologiya sayəsində bura ilə körpü qurmaq lazımdır. İsrail misalını verirəm. 2005-ci ildə İsrailli Google ofisi var idi və bugün dünyanın heç bir yerinə, İsrail bəlkə 10 milyon, 15 milyon əhalisi var, amma ki, bəlkə dünyanın, Silikon Amerikadan sonra, bəlkə Çini çıxarsaq, ən çox yəni startup və böyük valuationlı, böyük dəyərli startupların çıxdığı yerdir. Yəni bu məntiqi fikirləşəsiz mümkün deyil. Amma ki, Amerikadan oradakı olan körpü vasitəsilə oradakı insanlar öyrənib, bilib, know-how qazanıb və bunu bacarıb. Və mənə gəlir ki, o körpü çox vacibdir və Azərbaycanda, Azərbaycan cəmiyyətinin burada belə qurulması, bu formada qurulması, təbii formada imkan yaradır ki, biz də o körpü qura bilərik Azərbaycana, insanlara öyrədə bilərik, bəlkə birlikdə çalışa bilərik və sabah 5 il, 10 il bundan sonra oradakı insanlar da, bəlkə bu şirkətlərlə çalışmış insanlar da artıq görəcəyi işdə tamamən fərqli bir perspektivdən görə bilər və dünya miqyasında görə bilər. Və salam! Silikon Vadisinin Azərbaycanlılarını Amerika gündəliyində izləməyə davam edəcəksiniz. Kanalımıza abunə olub, eləcə də Facebook üzərindən eyni adlı səhifəmizdə bizi təqib eləyə bilərsiniz. Hörmətli izləyicilərimiz, siz əslində Silikon Vadisi daxil Amerikanın hər tərəfində yaşayan Azərbaycanlıların dilindən, okeanın bu tayında iş, təhsil, biznes, kariyera və s. mövzularla bağlı suallarınıza birinci ağızdan ən doğru cavabları və məsləhət işidə bilərsiniz. Daha çox Azərbaycanlıya çatmaqdan ötürü ekranda gördüyünüz linklər vasitəsilə kanalımıza dəstək də ola bilərsiniz. Bugünlük bu qədər. Hələlik.